gecə 3-də danışmışam Hidayətlə, o zəng eləyib mənə və dedi ki, Təlan müəllim, mən sözümün üstündə durdum. Dedim, bəli, sən məni 21 yaş cavanlaşdırdın. Bu sözlər cüdoçumuz Hidayət Heydərovun ilk məşqçisi Tərlan Həsənova aiddi. Olimpiya çempionluğuna yiyələnməklə Fransa paytaxtında himnimizi səsləndirib bayrağımızı ucaldan Hidayətin bugün olduğu mövqenin ilk təmərləri ilə burada Tərlan müəllimin yanında atılıb. Texnikası Hidayətə heç bir müəllim ona o texnikanı verə bilməz. Onun uşaqlıq texnikaları qalıb özündə. O 7, 8, 10, 17 yaşında o təsəvvür eləyin də bu adam yeni yetmələr arasında 2 dəfə Avropa çempionu olub. 17 yaşa qədər. 17 yaşa qədər Asiya oyunlarını udub bu. 1.50 qolu gipsdən bir həftə çıxartmışıq gipsdən, qolu sınmışdı onu. Mən gipslə onu məşq elətdirirdim. O fəndə girmə, atmaq olmaz. Fəndə işləyirdi, uçikomi deyirlər. İşlədirdim onu və getdi Yakut şəhərinə və orada çempion olmuş 1.50 güləşən adam. Onda bu xasiyyət var. Cüdoçumuz bu il qızıl hit-trikə imza atıb. 73 kilogram çəki dərəcəsində mübarizə aparan idmançı aprel ayında Xorvatiyanın ev sahibliyi etdiyi Avropa çempionatının qalibi olub. Dördqat qitə çempionu bunu bacaran yeganə Azərbaycanlı cüdoçudur. May ayında Əbu-Dabidəki mundialda Heydərov dünyanın ən güclüsü ünvanına yiyələnib. Həmişə üçlük arzusunda olan Hidayət nəhayət ki, bunu bacarıb. 33-cü yay Olimpiya oyunlarında qızıl medal qazanmaqla o öz ölkəsinə, azərkeşlərinə, ailəsinə, ən birinci özünə verdiyi sözü tutdu. Mən onsuz da illərdir fikirləşirdim ki, Olimpiyadan çempionsam Golden Score-la birləşirdim. Çünki bilirdim ki, hamı bura maksimum dərəcədə hazırlaşır. Mənim də stilim biraz Golden Score olduğu üçün, mənə Golden Score biraz deyirlər. Əsas odur ki, qalib oldum. Əsas odur sonda Azərbaycan bayrağı qalxdı, himnimiz səsləndi. Bizə lazım olan budur. Çox yəni, xoşum gəldi. İstəyirdim, həqiqətən çox istəyirdim ki, burada iminlə Fransada mən Azərbaycan himnini səsləndirim. Elə də oldu. Bütün Fransa xalqı ayaq üstə mənə himnimə qulaq asdı. Azərbaycan xalqının himninə, bayrağına baxdı birinci yerdə. Hidayətin uğuru Azərbaycan idmançılarının Olimpiya oyunlarında 8-ci qızıl medalı olub. Müstəqil ölkə kimi Atalanta 1996-da debüt edən millimiz buna 8-ci olimpiyadasında imza atıb. Əvvəlki 7 yarışda da 7 qızıl olub. Pekin 2008-dən 16 il sonra yığmamız 2-ci qızıla yiyələnib. Heydərov Olimpiya çempionu olan 2-ci cüdoçudur. İlk belə uğura onun məşqçisi Elnur Məmmədli imza atıb. Belə bir söz var ki, zərin qədrinə zər gəlir bilər. Doğrudan da Hidayət bir çətin insandır, çətin idmançıdır. Amma çox şükür olsun ki, verdiyi sözləri qoyulan qabağına tapşırdı, dözərək çalışdı və bu da bizim nəticəmiz. Böyük bir qələbədir, doğrudan mən çox sevinirəm və çox xoşbəxtəm ki, idmançı kimi mən Olimpiya çempionu olmuşdum və bu günləri Hidayətin üstündə hamının əziyyəti var və orada da mənim də əziyyətim var. O da mənə üçün bir xoşbəxtlikdir. Prinsesə Azərbaycan 3-cü dəfə qızıl medal qazanır Olimpiya oyunlarında. 92-ci ildə Nazim Hüseynov qazanmışdı. Düz 16 il sonra 2008-ci ildə Elnur Məmmədli medal qazandı. Yenə də 16 il sonra artıq bizim yeni qızıl medalımız var. Hidayət Heydərov medalı qazandı. Çox böyük, ağır bir döyüşlər gözündə, çünki bilirsiniz, Fransada, Parisdə yerli idmançıya qarşı çox ağır bir döyüş oldu, çox çətin bir döyüş oldu, amma Hidayət xarakterini göstərdi, Hidayət bacarığını göstərdi və qalib gəldi. Beləliklə, Azərbaycan idmançılarının bugünə də yay Olimpiya oyunlarındakı medallarının sayı 50-yə çatıb. Həm Olimpiya, həm Dünya, həm də Avropa çempionu olan idmançılarımızın sayı 4-də bərabərdir. Hidayətə qədər taekvandoçu Radik İsayev, stend atıcısı Zemfira Miftədinova və sərbəst güləşçi Şərif Şərifov bunu bacarıb.